Salamu aleikum, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Elmlər metrosunun yaxınlığında yeni tikili çox elitli bir binadan 4 otaqlı mənzil təqdim eləyəcəm. Ümumi sahəsi 195 kvadrat olan mənzil 16 mərtəbəli yeni tikili binanın 11-ci mərtəbəsində yerləşir. Mənzilin ümumi sahəsi 195 kvadrat, qanunə 4 otaq, yeni təmirdən çıxıb və təmirdən sonra da yaşayış olmuyub. Mənzilin kupçası var, ipotekaya yararlıdır. E, təmir çox bahalı və keyfiyyətli olmuşdur. Burax koridor hissədə qeyd eləyim ki, mənzilin proyekti yelçəkən proyektdir. Mənzildə ümumilikdə 2 hamam otağı və garderob, çamaşırı otaqları var. Koridor hissə ilə tanış olun. Yer qranit mərmərlə istifadə olub. Əsas giriş hissəsi mənim sol tərəfimdədir. Evin giriş qapısında ev sahibi dəyişdirib keyfiyyətli bir bahalı qo qapı qoyub. E, binanın isə 2 sürətli lifti var, böyük həyəti, yeraltı qarajı var. Koridor hissə ilə tanış olduqsa, gəlin birinci mən sizə mətbəxi görsədim, daha sonra digər otaqlara da keçərik. Mətbəx olan hissədə granit mərmərlə istifadə oldu, mətbəx mebeli yığılıb, keyfiyyətli materialdan, ağ rəngdən istifadə olunub, e, kraskası deyilə maşın kraskası ilədır. Qazı, suyu, işığı, qaspəsi quraşdırılıb və yerdə qalan elektronikanın da yeri qoyulub. Bax bu hissələr mərmərdir, gördünüz kimi qaspəsi var, su xətti çəkilib, e, mətbəxdən balkona da çıxışı var, damofonda kimi quraşdırılıb ki, rahatlıqla qonaqlarınızı da qarşılaya bilərsiniz. Mənzildə ümummilikdə 3 balkon var. Biri e, mətbəxdən, qonaq otağından və yataq otağından. Gəlin keçək, mən sizə digər otaqları göstərim. Mənzilə daxil olar kən sağ tərəfdə belə bir otaqdır. Buranı çamaşırxana kimi də istifadə eləyə bilərsiniz, çünki paltaryuyan üçün suyu, işığı, e, xətləri çəkilib. Həmen çamaşır otağı olan yerdə granit bərmərlə istifollandı. Qapıları keyfiyyətli qapılardır, divar kağızları çox keyfiyyətlidir. Bura isə əlavə olaraq bir otaqdır ki, buranı da garderob otağı kimi istifadə eləyə bilərsiz. Daha sonra bu hissədə mənzilin ümumi hamam otağıdır. Bir hamam otağı isə yataq otağındadır, böyük yataq otağında. Hamam otağında bütün aksesuarları, mebelləri hamısı keyfiyyətli və brenddir. Gəlin indi isə mən sizə mənzilin qonaq otağını göstədim. Mənzilin qonaq otağı çox geniş, rahatdır. Yerdə parketdən istifadə olunub. Pərdələr isə e, pəncərələr, vitraj pəncərələr. Qarşısı binanı tam açıqdır, şəhərə mənzərəsi var. İstili sistemü kombidi, yəni binada qaz var, hər kəsin özünün kombi sistemi var. Radiatorlarda hamısı keyfiyyətlisinə quraşdırılıb. Gəl indi isə keçək yataq otaqlarında göstədim. Cəh, bu hissədə birinci yataq otağı başlayır. Hər üç yataq otağında üstündə də vitraj pəncərələrdir, yer parketdir, pərdələr, lüsturlar hamısı keyfiyyətli və qiymətə daxildir. Mənzilin yataq otaqları da genişdir, kvadratındır, tavanlar hündürdür. Bak bu hissədə isə mənzilin tam yel çəkən olması bilinir. Sağ tərəfimdə yataq otağıdır, sol tərəfimdə. Gəlin böyük yataq otağını göstərdim. Bu yataq otağında hamam otağı da var. Oranı sizə göstərəcəm. Bura mənzilimizin böyük yataq otağıdır. Balkona çıxışı var, qarşı tərəfdə isə pəncərəsi var. Yəni bu yataq otağının iki pəncərə düşür. Hər üç yataq otağı üçü də kvadratlı, rahatdır. Burda isə hamam otağıdır. Çal indi isə sonuncu yataq otağında göstədim. Burası isə mənzilimizin sonuncu 3-cü yataq otağı. Bu yataq otağı da digər otaq kimi həm balkona çıxışı var, həm də pəncərəsi var. Bax bu hissəni də ev sahibi boş qoyub ki, kim istəsə zövqünə uyğun burada şkafda yığa bilər. Da tezləcə mənzilin qiyməti aşağıdır. Qeyd olunacaq. İnşallah xoşunuza gəlsə bir saat əvvəl dəyərsiz, çaçar bizdədir. Gəlib bir yerdə baxarıq. Hər kim alsalla xeyrin versin. Ev olmayan hər kəsə də Allah ev nəsib eləsin. Sağ olun, var olun.